Ermənistanda seçki kutuları açılmasa da Bakıda bu seçkilərin nəticəsi onu izləyənlərə gün kimi aydındır. Politologlar növbəti 5 ildə də Ermənistan dövlətinə indiki prezident Serj Sarkisyanın başçılıq edəcəyinə əmindilər. Seçki ərəfəsində mən Rusiya saytlarına baxdım, qəzetlərinə baxdım. Demək olar ki, əksəriyyətin rəyi belə idi ki, Ermənistandakı seçkilərin nəticəsi artıq bəllidir. Yəni nə indiki namizədlər, yəni dövriyyədə, siyasi dövriyyədə olan namizədlər, Serj Sarkisyana hər hansı bir rəqabət yaratmaq iqtidarında olmayan adamlardır. Ki burada Rusiya faktorunun da rolu var. Çünki Ermənistandakı hakimiyyət məsələlərinin bəzi nüansları Rusiyada planlaşdırılır, Rusiyada razılaşdırılır. Fevralın 8-də Ermənistanda növbəti prezident seçkiləri keçirilib. Prezidentlik uğrunda 7 namizəd mübarizə aparsa da, müşahidəçilər üstünlüyü məhz Sarkisyana verirlər. Yerevandakı Regional Tədqiqatlar Mərkəzinin rəhbəri Richard Gregosyan Azadlıq Radiosuna deyib ki, bu tarixdə ən rəqabətsiz seçkilərdir. Yada salaq ki, Ermənistanda qeydə alınan 8 namizəddən 6-sı seçki marafonuna qatılıb. Milli Həmrəlik Partiyasının sədri Aram Arutyan fevralın 8-də namizədliyini geri götürüb. Namizədlərdən birinə, Paruyur Arikyana seçki ərəfəsində suyu qəsd edildiyindən o indi xəstəxanadadır. Paruyur Arikyan qəti şəkildə Rus kəşfiyyat orqanlarına qarşı mövqe tutan adamdır. Qəti şəkildə Ermənistanın gerçək müstəqilləşməsini istəyir və bu zamanda o yəqin ki, Azərbaycanla gerçək müstəqillik naminə hansısa güzəşli sülhə razı olardı. Amma bu yalnız nəzəri şeydir. Amma praktik olaraq, əməli olaraq Paralar Harikanın 2-3% səs toplamaq şansı var. Sorğular Prezident Serj Sarkisyanın qalib gələcəyini deyir. Seçicilərin təxminən 70%-nin ona səs verəcəyi güman edilir. Problemə özünün xoş niyyətini bir uzə versəydi, bu 5 il ərzində bunu müşahidə etmək olardı. Siyasi şərhçi Hüseyin Vala Səlimov növbəti 5 ili vaxt itkisi sayır. İndi Ermənistanda hakimiyyətdə olan qüvvələrə Qarabağ siyasi klanı deyirlər və yaxud da ki, əyalət elitası deyirlər. Mən bu əyalət elitasından nə Azərbaycan üçün, nə Dağlıq Qarabağ üçün, nə də ki, Ermənistan üçün hər hansı bir müsbət nəticə gözləmirəm. Səs vermənin ilkin nəticələri fevralın 19-da açıqlanacaq.